Ötən gün Qazaxıstanın paytaxt günü ilə bağlı Bakıda təşkil olunan Astana, Çölün İncisi sərgisində iştirak edən Turan etno-folklor qrupu bugün Qubada, Çölçü obasında Qafqaz TV-nin efirində yayımlanan Çöldə Yaşam Öyüdləri verilişinin qonağı olub. Turan etno-folklor qrupunu Çöldə Çölçü obasında salamlayan verilişin yardıcı yönətməni Eltən Qədimbəyli, ansambl üzvləri ilə qrupun yaranma tarixindən, etno-folklor musiqi janrına müraciət olunmasının məqsədləri haqqında geniş söhbət aparıb. Bundan başqa etnik musiqi zövqünün formalaşdırılması və ansamblın hər ay təşkil etdiyi konsert leksiyalar haqqında söhbətlər də verilişin izləyiciləri üçün maraqlı olacaq. Bu qrupu yaratmaq ideyası necə yarandı? Adını Turan qoymaq fikri necə yarandı? Və 10 ildir artıq siz bütün dünya səhnələrində və eyni zamanda müxtəlif türk ölkələrində türk dilli ölkələrdə konsertlər verirsiniz, tanınırsınız. Gələcəyə bağlı hədəflərinizdə nələr var? Nələri hədəfləyirsiniz? İrəlidə nə kimi fikirləriniz var? Və sizdən ilham alan çoxlu qruplar var və sizin kimi folklor musiqisi ilə məşğul olmaq istəyənlər var. Onlara nə demək istəyərdiniz? Nə tövsiyələriniz, nə fikirləriniz, nə məsləhətləriniz olardı? Qrup üzvləri ilə qısa və səmimi söhbətdən sonra Çölçü obasında Turan etno-folklor ansamblının qədim türk etnosuna aid musiqiləri səsləndirilib. Verilişin sonunda Turan ansamblı üzvləri özlərinin qədim idman növlərindən olan ox atma da sınayıblar. Onu da qeyd edək ki, Turan ansamblı 2008-ci ildə Qurmanqazı adına Qazaxıstan Milli Konservatoriyasının tələbələri tərəfindən yaradılıb. Ansamblın tez bir zamanda tanınmasının əsas səbəbi qədim musiqi alətləri ilə qədim etnik folklor musiqisinə müraciət edilməsidir. Ansamblın üzvləri 20-dən çox musiqi alətində ifa edə bilirlər. Turan etno-folklor ansamblının iştirakı ilə çəkilən Çöldə Yaşam Öyüdləri verilişini tezliklə Qafqaz TV-nin efirindən izləyə biləcəksiniz.